Hər kəsdən xahişimiz budur ki, xəbərə keçməmişdən öncə videonu like edin və videonu izləyərək fikirlərinizi bildirin. Günün ən son xəbərlərini izləmək üçün kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Hər kəsə öncədən təşəkkürümüzü bildiririk. Azərbaycanda dövlətə xəyanətdə ittiham olunan 2 nəfər həbs edilib. Oxu24.com xəbər verir ki, Abbas Quliyev Həbib Əbil oğlu və Abbas Quliyeva Lamiyə Elxan qızı hüquq mühafizə orqanlarının əməkdaşları tərəfindən məsuliyyətə cəlb olunublar. Onların hər ikisinin barəsində Cinayət Məcəlləsinin 274-cü maddəsi ilə ittiham elan edilib. Bakı Hərbi Məhkəməsində hakim Cəmal Ramazanovun sədrliyi ilə baş tutan iclasda təqsirləndirilən şəxslərin barəsində həbs qəti imkan tədbirinin seçilməsi ilə bağlı istintaq orqanının təqdimatı təmin olunub. Hər iki şəxsin barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. İstintaq gedir. Azərbaycanda 14 şəhər və rayonda tətbiq edilən sərt karantin rejiminin avqustun 5-də bitməsi gözlənilir. Lakin dünən yoluxmanın sayının 400-dən çox olması yenidən sərt karantin rejiminin uzadılması ehtimalını ortaya çıxarır. Azərbaycanda sərt karantin rejimi avqustun 5-də bitə bilərmi? Oxu24.com xəbər verir ki, bununla bağlı konkret azı danışan deputat Fazil Mustafa bildirib ki, bugün insanların çoxu işini davam etdirir. Amma burada çıxış yollarından biri insanların rayonlara buraxılmasıdır. Kütləvi şəkildə iltizam alınır və insanlar 20 günlüyə rayonlara gedir. Şəhəri biraz boşaltmaq və yüngülləşdirmək lazımdır. Elə rayonlar var ki, istirahət mərkəzləri və başqa yerlər çalışmır. Amma elə bölgələr var ki, koronavirus orada yayılmayıb. Ona görə də orada restoranlar və kafelər işləyir. Qaydalara əməl etməklə insanlar şəhərdən uzaqlaşa bilərlər. Düşünürəm ki, ilk növbədə bu istiqamətə düşünmək lazımdır. Çünki səhiyyə sistemimizin bu problemi çözmək imkanları xeyli aşağıdır. Binlərlə insan evdə müalicə olunur. Bu şəraiti nəzərə alaraq insanlara Bakıya bir müddət dönməmək şərti ilə sərbəst davranmaq imkanları vermək lazımdır. Bu imkan yaradılsa insanlarımız ən azı 20-25 gün rayonlarda təcrid olunub qala bilər. Onsuz da toy və digər tədbirlərin keçirilməsinə icazə verilmir. Amma birdən-birə sərt karantin rejimini də yumşaltmaq müəyyən çətinlik yaradacaq. Yenə də fürsət düşən kimi insanlarımız 305 nəfərli yas mərasimləri keçirirlər. Mən rayondan qayıdanda gördüm ki, 5-6 yerdə 1000 adam yığılmışdı. Soruşanda da dedilər ki, yas mərasimi keçirilir. Bu sırf insanların məsuliyyəti ilə bağlı məsələdir. Deputat qeyd edib ki, sərt karantin rejimi ləğv edilsə, insanlar arxayın olacaq və qaydalara əməl etmək yenidən yaddan çıxacaq. Bu da təbii ki, yenə də sərt karantin rejiminin tətbiqinə səbəb olacaq. İnsanlara iltizam verilərək ailəli şəkildə 20-25 günlük rayonlara getməsinə icazə verilməsi müəyyən qədər yoluxmanın qarşısını ala bilər. Digər tərəfdən də müəyyən iş yerlərinin açılmasına gedilməlidir. Metro açılmasın. Avtobusların da sayını artırmaq lazımdır. İş yerlərini açmaq lazımdır ki, insanlarımız maddi sıxıntılarını ortadan qaldıra bilsinlər. Ermənistanın Tovuz rayonuna hücum etməsinin məqsədi və hazırladığı plan rəsmi və qeyri-rəsmi mənbələr vasitəsilə ifşa olunur. Siyasi şərhçilər qeyd edirlər ki, hücumun əsas məqsədi strateji yüksəklikləri ələ keçirməklər. Azərbaycana məxsus neft, qaz və digər kommunikasiya vasitələrini nəzarət etmək idi. Amma Ermənistan və havadarları məqsədlərinə nail ola bilmədilər. Artıq təxribat zamanı Ermənistana hərbi yardım edən silah-sursat göndərən hərbi texnikanın öz ərazisindən keçməsinə icazə verən dövlətlərdir. Tovuza hücum zamanı mövqe bildirməyən və ya bir tərəf qalan beynəlxalq təşkilatlar bir-bir ictimaiyyətin diqqətinə çatdırılır. İndi cəmiyyət xəbərdardır ki, Tovuza hücum zamanı əsgərlərimizə Serbiya istehsalı minaatanlardan atəş açılıb. Həmin minaatanlar və digər bir çox silah-sursat Ermənistana Gürcüstan ərazisindən daşınıb. Bəs həmin dövlət və ya dövlətlər Tovuza hücum zamanı Ermənistana birbaşa kömək edib. Sabiq dövlət müşaviri politoloq Qabil Hüseynli missiyası açıqlamasından bildirib ki, Ermənistanın Tovuza hücumu zamanı əməliyyatlarda Rusiya ordusunun hərbçilərinin iştirak ehtimalı var. Çünki Rusiya ilə Ermənistan arasında 49 illik hərbi müqavilə var. Bu müqavilənin müddəalarından biri də müharibə və fövqəladə hal baş verəcəyi zaman Rusiya və Ermənistan ordusunun rəhbər heyəti əməliyyatları birlikdə aparacaqlar. Mənim zənnimcə Tovuza hücum zamanı əməliyyatlarda Rus ordusunun yüksək rütbəli generalları iştirak edirdi. Ən azından Gümrü şəhərindəki 102-ci bazanın həbçiləri orada olub. Qabil Hüseyni tarix boyu Ermənistanı Rusiya tərəfindən maşa kimi istifadə edildiyini qeyd edib. Ümumiyyətlə, tarixi faktlara diqqət yetirsək, ermənilər hələ dövlət qurmamışdan əvvəlki dövrlərdən ruslara sığınıblar və onların əlində maşa rolunu oynayıblar. Rusiya imperiyası isə ermənilərdən başqa xalqları özünün nəzarətinə keçirmək üçün alət kimi istifadə edib. Bu proses xüsusilə Cənubi Qafqaz regionunda azərbaycanlılara, türklərə və gürcülərə qarşı həyata keçirilib.
Politoloq bildirib ki, Tovuz təxribatının anatomiyası tam açılmayıb. Mənim zənnimcə Rusiya Dağlıq Qarabağ probleminin öz məqsədlərinə uyğun Azərbaycana təzyiq göstərmək istəyir. Rusiya Azərbaycanı təslimçi sülhə məcbur etmək istəyir. Bu təzyiqləri birbaşa deyil Ermənistanın əli ilə göstərir. Amma plan baş tutmadı. Ermənistan Azərbaycan ordusunun güclü müqaviməti ilə qarşılaşdı və geri çəkildi. Siyasi şərhçi Rusiyanın Ermənistanı aprel döyüşlərində olduğu kimi Tovuz təxribatı zamanında Azərbaycanın zərbələrindən xilas etdi. Silahlı qüvvələrimiz Ermənistan ordusunu sıxışdıranda Rusiya araya girdi və 2016-cı ilin aprel döyüşlərində olduğu kimi hərbi əməliyyatların dayandırılmasına, ateşkəs rejiminin bərpasına nail oldu. Ermənistanın baş naziri Nikol Paşinyan özü də etiraf edib ki, bölgədə ateşkəs rejiminin bərpasında Rusiya həlledici rol oynayır. Məncə, üzdə görünməsə də Rusiya daxildə proseslərin idarə olunmasında mühüm rol oynadı. Qeyd edək ki, Ermənistan iyulun 12-sində dövlət sərhədinin Tovuz istiqamətində təxribata cəhd edib. Düşmən təxribatının qarşısı uğurla alınıb. Bugün Türkiyə və Azərbaycan ordusunun birgə geniş miqyaslı hərbi təlimlərinə start verilib. Oxu24.com xəbər verir ki, birgə təlimlərə iki ölkənin ordularının şəxsi heyəti zirehli texnikası, artilleriya qurğuları və minatanları eləcə də hərbi aviasiya və hava hücumundan müdafiə sistemləri cəlb olunub. Plana əsasən təlimlər avqustun 1-dən 5-inədək quru qoşunlarının da cəlb edilməsi ilə Bakıda və Naxçıvanda. Hərbi aviasiya vasitələrinin iştirakı ilə isə iyulun 29-dan avqustun 10-adək Bakı, Naxçıvan, Gəncə, Kürdəmir və Yevlax şəhərlərində keçiriləcək. Bu təlimlər Türkiyə və Azərbaycan arasında hərbi əməkdaşlıq haqqında sazişə əsasən illik plana uyğun keçirilir. Lakin təlimlərin son dövrlər bölgədə baş verənlər, xüsusilə Tovuz döyüşlərindən sonraya təsadüf etməsi diqqət çəkir. Ən maraqlı məqam hərbi təlimlərin keçirildiyi tarixdir. 29 il 10 avqustu. 100 il öncə 1920-ci ilin 10 avqustunda Osmanlı İmperiyasının torpaqlarının bölüşdürüldüyü Sevr müqaviləsi imzalandı. Müqavilənin 88-93 maddələrində Osmanlının Ermənistan Respublikasını tanıması, Türkiyə torpaqları olan Trabzon, Ərzurum, Van və Bitlis əyalətlərinin Ermənistana verilməsi yer alırdı. Birinci Dünya müharibəsindən sonra dünyanın yenidən qurulması üçün məşhur 14 bənd tezisinin müəllifi olan ABŞ prezidenti Woodrow Wilson yeni dünya xəritəsində Azərbaycana yer ayırmamışdı. Əvəzində kağız üzərində də olsa böyük Ermənistan yaradılmışdı. Atatürk'ün Qurtuluş Savaşı bu planları pozdu, 1923-cü ildə imzalanan Lozanın müqaviləsi Sevri sıradan çıxardı. Lakin 100 ildir ermənilər Sevrin nostaljisi ilə yaşayır, böyük Ermənistan xəyallarının gerçəkləşməsi üçün hər şeyə əl atırlar. Hətta son bir ildə Ermənistan mediası beynəlxalq güclərə xatırlatmaq üçün Sevr müqaviləsini geniş şəkildə təbliğ edir. Azərbaycan-Türkiyə hərbi təlimlərinin avqustun 10-da Sevrin 100 illiyində bitdiyinə tarix kontekstindən baxsaq, bunu ermənilərə və onların arxasındakı güclərə Bakı və Ankara İttifaqı regionda əsas gücdür və bu güc ermənilərin ərazi iddialarının gerçəkləşməsinə imkan verməyəcək mesajı kimi qiymətləndirmək olar. Şirvan Şəhər Polis Şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində narkotik vasitələri, qanunsuz saxlaması ilə məşğul olan şəhər Şirvan sakini Samir Məmmədov şübhəli şəxs qismində saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Bakıviyəsə verilən məlumata görə, şöbədə onun üzərində şəxsi axtarış aparılan zaman bir bükümdə psixotrop maddə olan metamfetamin aşkar edilərək götürülüb. İstintaq zamanı həmçinin müəyyən edilib ki, təqsirləndirilən şəxs Samir Məmmədov müxtəlif sosial şəbəkələrdə qeydiyyatdan keçərək orada canlı yayımlar açıb və izləyicilərə psixotrop maddə olan metamfetaminin hansı qaydada istifadə edilməsini göstərib. Həmçinin o canlı yayımlarda psixotrop maddələri şəxsən özü qəbul edərək insanlara nümayiş etdirib. Bununla yanaşı Samir Məmmədov sosial şəbəkələrdə narkotik vasitələrin həm alışı, həm də satışı ilə məşğul olduğunu da qeyd edib və gəncləri psixotrop maddələrin istehlakına təhrik edib. Faktla bağlı Şirvan Şəhər Polis Şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb və Samir Məmmədov barəsində Şirvan Şəhər Məhkəməsinin qərarı ilə 2 ay müddətində həbs qətimkan tədbiri seçilib. Bakı Apellyasiya Məhkəməsində Tovuz rayonunun Dondar Quşçu kəndində qətlə yetirilən 10 yaşlı Nərmin Quliyevanın, qətlində təqsirləndirilən kənd sakini İlkin Süleymanovun barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılmasından apellyasiya şikayətinə baxılıb. Bakı Vyes xəbər verir ki, bu barədə APA-ya təqsirləndirilən şəxsin vəkili Əli Babar Zayev məlumat verib. O bildirib ki, Bakı Apellyasiya Məhkəməsində hakim Faiq Qasımovun sədrliyi ilə keçirilən prosesdə şikayət təmin olunmayıb, Nəsimi rayon məhkəməsinin qərarı dəyişdirilmədən saxlanılıb.
Qeyd edək ki, bir neçə gün bundan qabaq Nəsimi rayon məhkəməsində hakim Natavan Tağıyevanın sədirliyi ilə keçirilən prosesdə istintaq orqanının təqdimatı əsasında İlkin Süleymanovun barəsində seçilmiş həbs qətimkan tədbirinin müddəti daha 5 ay artırılıb. Xatırladaq ki, ötən il noyabrın 19-unda itkin düşən Tovuz rayonunun Dondar Quşçu kənd sakini olunub. Yaşlı Nərmin Quliyevanın qətli yetirilərə yandırılan meyiti bu il yanvarın 6-sında kənd ərazisində aşkar edilib. Daxili İşlər Nazirliyi Dövlət Təhlükəsizliyi Xidməti və Baş Prokurorluğun əməkdaşlarından ibarət istintaq əməliyyat qrupu tərəfindən cinayətin açılması istiqamətində həyata keçirilmiş təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində bu ağır cinayəti törətməkdə şübhəli bilinən Dondar Quşçu kənd sakini işləməyən 1973-cü il təvəllüdlü Süleymanov İlkin İbrahim oğlu tutularaq istintağa cəlb edilib. İş üzrə çoxsaylı şahidlər dindirilib, məhkəmə tibbi, məhkəməvi oluşu, məhkəmə kimyəvi ekspertizaları təyin edilib və digər zəruri istintaq hərəkətləri aparılıb.